Akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər. Hər birinizi salamlayıram. Dəyərli dostlar, əziz qardaşlar. Sizlərin maddi dəstəyi ilə gözəl xeyirxah işlərimiz davam edir. Biz hal-hazırda böyük ailəmizin maddi dəstəyi ilə tikilən 20-ci evdəyik. Son beşiyimiz Sakit qardaşın evində. Burada gedən möhtəşəm işlərimizi çəkirik, sizlərə göstəririk ki, sizlər sevinəsiniz, sizlər şad olasınız və görəsiniz ki, xalqımızın birliyi, xalqımız, millətimiz, dostlarımız, qardaşlarımız iradə ortaya qoyanda necə gözəl nəticə əldə olur. Əziz dostlar, xahiş edən kənar çıxacam. Bir dəqiqə vaxt verin, bir dəqiqə bir xahiş edən kənar çıxım və ürəyimdən gələn bir sözdür ki, bunu mən istəyirəm, bölüşəm sizlərlə. Bəli, əziz dostlar, çox valideynlərin, çox ata-ananın sağ olun bacım. Eləmədiyini məhz bax sizlər edirsiniz, siz qardaşlar edirsiniz, ocaq qurusunuz, yuva qurusunuz. Allah sizlərə hər bir zaman ömür versin. Allah ocağınızı gür eləsin inşallah. Ustalarımız dayanmadan işləyirlər, hörmətli izləyicilər. Burada həqiqətən bu günlərim vəziyyət nəzarətə götürüldü, kontrola götürüldü. Hər şey gözəl, hər şey vallahi billahi. Hörmətli izləyicilər, söz kəsməyən başı heç nə kəsmir. Hər şey sözdə, dildədir. İnsan hər bir şeyə necə deyərlər, şirin dili ilə, sözü ilə qalib gələ bilər. Heç bir zaman, heç bir meydanda, bütün dünya savaşlarında müharibələr olub, sonda stola oturubdular. Yəni, hər şey stoldan keçib. Ona görə də bizim də bax, bu bir günlük narahatçılığımız, bir günlük hər birinizin böyük ailə olaraq narahat qaldığınız, bax bu məsələ stolda həll olundu. Yəni sizin yetişdirməniz, 5 ildir dərs verdiyiniz, 5 ildir həqiqətən bir mükəmməl, bax özümü də tərifləyirəm ha, bir mükəmməl blogger ortaya çıxartdınız. Bir kəndçi balasını vaxtı ilə çobanlıq edir, vaxtı ilə kərpiş kəsən, vaxtı ilə taksi sürücüsü olan, amma ticarətçi olmuşam. Ha, 7 il stajım var, ticarətçi də, yəni hər insan bacarmır. O ticarət məsələsində biraz hörmətli izləyicilər, inciməyin. Bəli, amma siz bugün həqiqətən Azərbaycana bir mükəmməl bir blogger çıxartmışsınız. Bütün səhvlərimizi, bütün iradlarımızı bizə insan kimi, ha, bax bu ortaya çıxmaq bu günlərim gözəl nəticəni əldə etməkdə sizin ən böyük rolunuz, ən böyük müsbət cəhətiniz insan kimi, insanı insan kimi başa salmağınız olubdur. Ağsaqqallarımızdan gedir söhbət ki, ağsaqqallarımız bizi insan kimi başa salıbdır, müəyyən işlər olmasın. Bax, misal üçün elə qoy bir söz deyəcəm, bax, Ruslanın ən çox sevən, Ruslanı ən çox əzizləyən, Ruslana bizə hər bir zaman böyük dəstək olan, bax, bir gözəl əmimiz, dəyərli əmimiz, adını səhmirəm. O gün bir irad bildirdi ki, bax, Erşən, dostlarımız, qardaşlarımız otururuq, baxırıq sənə, canlı yayım aparsan, amma yayımda xoşa gəlməyən bəzi işlər edirsən. Misal, canlı gedə-gedə çay içirsən ekran qabağında, nə bilim, konfet suyu qoyursan ağzına. Yəni, bunu etməmək daha gözəldir sənə, daha gözəl üstünlük qazana bilər, dividendlər qazana bilər. Misal üçün, 5 dəqiqə çay içsən, Ruslan əyləşsin kamera qarşısında və yaxud da Ruslan əyləşməsin, özün bir 5 dəqiqə kənarlaş, get bir kənarda çayını da iç, konfetini də ye, şirniyyatını da ye. Amma bunu ekran qarşısında eləmə. Bəli, bax bu necə deyərlər? Bir ata, bir axsaqqal, bir müdrik, bir gözəl, dünya görüşlü bir insan iradıdır, təklifidir. Bunun hamısı bizim qazancımızdır. Mən də belə iradlara deyirəm, can baş üstə, əmi can, Allah köməyin olsun. Mən durub əminən hansı mübahisəni eləyə bilərəm. Çünki əmi mənim xeyrim üçün deyib. Yəni, belə əmilərimizin sayı çox olub. Bugün də var, şükürlər olsun. Onlara səbəb, onların sayəsində irəli gedirik. Sevinç bacı, mübarək olsun. Geyin baş, əyniniz, başınız. Bax, böyük ailəmiz tərəfindən hörmətli izlədilər, dünənlərim. Sakidə, Sevinç bacıya da əyin baş aldıq ki, qoy əyinləri təzə olsun. Vəziyyət necədir? Bir dənə ürək açsan bir söhbət elə. Çox şükür, Allah həm günlər, çox şükür. Mehribansılıqdır mı? Bəli, əmin. Ay, maşallah olsun. Hər şey, bax, belə gözəl olanda
təzə istəkanlarımız, təzə quruşqamızda da adam ürəklə çay içir ki, hər şey gözəldir. Topumuzu da aldıq, gətirdik. Çox sağ ol, Nəmallah. Qazı olmadı. Niyə olmadı? Tələsirdik. Yəni istəmədik vaxt itirək, sabah dolduraraq. Amma gətirdik ki, qoy olsun. İndi olar. Sabah elə qaynadırıq elə yeməyə də. Gün orta keşik hazırladık. Ne yemeği pişmişsiniz? Katlet güzel. Katlet bilediği bir de katışmayla. Ay maşallah. Ay maşallah. Bak bu güzellikdir. Aziz dostlar sakitde sabah Allah koysa həkimde olacaq. Sağ ol, mütlaq həkimde olacaq. Çok sağ ol. Hoş gününüzə gələk. Allah razı olsun. Çok sağ olun. Var olun. Allah kazancınızı bol eləsin. Hər birinizə çok teşekkür ederim. Biz de size teşekkür ederiz. Yani bizi darda koymamışsınız. Darda da kadar. Koymarız inşallah. Sağınız sağ eləsin. Var olun. Mən sizə minnətdaram ki. Bəli, Elgün ustamız, hörmətli izləyicilər, Elgün ustamız möhtəşəm işini həyata keçirdir. Yorulmayasan, əlin qolun var olsun. Elik, bu qaydada getdin də, ayrıca çox düşürdüm aşağı. Çox düşürdü, özləri məsləhətdir, özləri deyim verirəmişim. Mən də başa düşürəm, çox düşürdü aşağı. Çox düşürdü, biz gələk burdadır, amma ürəşdi. Yox, gəşək, gəşək. Belə də olmalıydı, ayrıca yolu yox idi, çünki bunun klonu, vırılı klonudur. Belə də olmalıydı, gözəldir, həqiqətən möhtəşəmdir, ürəyimiz açılır. Əziz dostlar, sabah bu vaxtı burada artıq evimizin aynalarını, qapısını görəcəksiniz. Bəxtiyar ustanın, deməli, pulunu ödəmişəm, 400 manat ödədim. Deməli, 100-220 manatı qalıb, yəni 170 manata da bax, bu qapını Bəxtiyar ustamız hazırlayır. 450 manat. Deməli, hamamın qapısına, hamamın fortuşkasına, mətbəğin pən aynasına və 2 otaq aynası 450 manat edildi. 170 manatda, hörmətli izləyicilər, qapımız evimizin giriş qapısı, yəni otaq qapısı. Giriş qapımızı inşallah hələ almamışıq, onu da alarıq. Allahın izni ilə. Elgin ustamız, əlin qolun ağrımasın, əlin qolun dərd görməsin. Bayram qardaşa, ürək qurban, bayram öz işini hər bir zaman mükəmməl bilir və Elgin usta inşallah bayramı gözəl bir usta edəcəkdir. Sizlər videomuzu bəyənin, sizlər xahiş edirəm videomuzu bəyənin. Şurupal gətirdim Eliş. Şurupal gətirmişəm. Hə, mən əziz dostlar hazırlaşırıq yavaş-yavaş canlımıza. Həm də möhtəşəm bir canlı yayımız olacaq ki, hər kəs canlı-canlı gedən işlərimizi görsün. Ruslan qaqamız öz işindədir, hazırlıq işi görür. Allah can sağlığı versin, ömür versin. Gözəl, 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 gözəl. Bax belə, əziz dostlar. Belə də olmalıydı, çünki samavarımız maşallah yeşə qaynayır. Özünüzü deyil, deyil əmiz? Xeyrəm. Kiminkidir? Atamın deyil. Görsən, ata yenə də atadan gəlir. Ay sakit, Allah səni yormasın. Sağ olam. Sən də işıq çəkirsən, boşuna dəyir. Həm. Əmi deyən dilinə qurban olum. Əmin sizin boyunuza qurban olsun. Mən sizə qurban olum. Bizim son beşiklərimiz. Raya bibi, nə gözəl ad qoymuşsan son beşiklərimiz. Sizə qurban olaram. Sanəkimiz, görürsən təzə sanə. Əlindən tutdu mu sən Allah? Bəli, əmi, o qədər Allah. Ay maşallah, ay maşallah. Gör nə qədər, sən, siz burada rahat olanda əlinizi atıb əlinizə hansısa bir dilək, hansısa bir ərzah gələndə tamaşaçılarımız sevinirlər, şad olurlar ki, ürəkləri asılırlar ki, bax bir günlər rəyləri oxuyuram ki, hamı sevinir, sağ ol deyir ki, erişən, sağ ol, sağ ol, ay erişən. Mən də onlara deyirəm, sağ olun, qadanız alım, başınıza dönüm. Sağ olam, Allah köməyin olsun. Bizim ən çətin günümüzdə, sən dünən ən çətin günümüzdə sən bizim yanımızda oldun, əmə. Heç vaxtı yanı unutmarıq da bunu. İndi bəşə rəylərdə yazarlar ki, ev tikiləndən sonra bunlar qaçılar, amma heç vaxt olmayacaq. Biz başqaları kimi olmayacaq. Bizi son 5 qoymuşsunuz, axıra qədər son 5-iniz balanız kimi qalacaq. Allah qoysa inşallah. Qaçmağın özü də bir idmandır, sağlamlıqdır. Yəni nə qədər qaçsanız, bir tərəfdən uduq, bir tərəfdən uduzursunuz. Uduzursunuz ki, bu boyda bax, böyük ailədən uzaqlaşırsınız. Udursunuz ki, idmandır. Bacıma da çox təşəkkür edirəm yoldaşıza. Bizə çox-çox, həqiqətən də deyirəm. Öz doğma bacımdan, bibimdən görmədiyimi ondan gördüm dünən mən. Halal xoşunuz olsun. Həqiqətən də deyirəm. O bacınızın da borcudur, həqiqətən deyirəm, biz öz hörmətli izlədilər, yəni evimiz ailə olaraq deyirəm, biz öz borcumuzu yerinə yetiririk, birincisi insanlıq borcumuzu yerinə yetiririk, birincisi insanlıq borcumuzu yerinə yetiririk, ikinci isə həm də bir məsuliyyətimiz var, yəni bu qədər 70 min insan, Allah mərhum Əlizadə əmimizə qəni-qəni rəhmət etsin, dünən Raya bibi,
gözəl bir rəy yazmışdı ki, mərhum Əlizadə qardaşımız bilirmiş nə iş görürmüş və bu evimizin, bu ocağımızın adını ona görə ata ocağı qoyubdur. Bəli, bugün onda o ev, o işi bizə halal olur ki, biz generalın da ailəsi gəlib bizim qonağımız olur. Yəni çəkilişlər olmur. Çox qonaqlarımız olur, hörmətli izlədilər. Yüksək vəzifəli iş adamları bizim ailəlikcə bir neçə gün gəlib həyat yoldaşı, balaları qonağımız olur. Yəni hər gələn qonağımızı biz lentə götürmürük. Müəyyən səbəblərdən var ki, iş adamları var, misal böyük vəzifədə olan insanlar var. Biz yəni lentə götürmürük. Çünki işi ilə bağlı. Yəni biz onda həqiqətən halal, dürüst insan olaraq ki, ailə olaraq. Biz ayrı-seçkilik qoymamalıyıq. Bugün sevinci də, sevincə də, sakitə də qucaq açmalıyıq ən əzizimiz kimi. Və bizim evimizə, belə deyək, ən bahalı hədiyə ilə gəlib bizi qonağımız olan insana da. Bax, onda həm tamaşaçılar bizi sevər, ən vacib, ən birinci Allah bizi sevər, Allah həmişə o evə bərəkət verər. Bəzən, əziz dostlar, bax, bəzən. Hazırlaşsam suda. Başlıq elə sakit qardaşın evində canlımıza davam. Bəzən görürük ki, bizə yaxın qohumlardan birdən söhbət olur, yəni üzr istəyirəm, qadınlar arasında olur ki, vallahi siz yaxşı adamsınız, bu qədər təsərrüfatçıya çay verirsiniz, yemək verirsiniz və yaxın nə bilim, elə kim gəldi evinizdə qonaq edirsiniz. Birdən görürəm, belə bir söhbət gedir, əziz dostlar. Qəfildən yavaşca yumruğu stola vururam, yavaşcana. Ki, onda keçmiş söhbətini deyirəm, unutmayaq. Bu ev tikilib, bu qədər şərait qurulubdur. Bu qədər həyətdə qurbanlar ona görə kəsilir. Bu qədər ehsanlar ona görə verilir ki, biz keçmişimizdən unutmayaq. İnsanların bura bir ümid yeri, bir pənah yeridir. Hələ mənim gələcək planlarım var, gələcək fikirlərim var. Bunu hələ heç kimdən bölüşmürəm. İnşallah gələcəkdə qismət olsa, yəni başqa bir iş, başqa bir elə bir iş quracam ki, bunu inşallah gələcəkdə görəcəksiniz. Bir ildən sonra, il yarımdan sonra. Yəni müsbət, gözəl, hər kəsin, hər bir insanın bəyəndiyi, bəh-bəh dediyi, əla, əhsən erişən, bax bu gözəl oldu deyən bir iş quracam. Bunu Allah qoysa sir kimi saxlayıram özümdə. İnşallah həyata keçəndə deyəcəm. Bayaqlarım, haycan. Şəkil elə deyə, sakit qan, el günü üçün də qoy qadanam. Bayaqlarım, rəyləri oxuyuram. Bir tamaşaçımız, bir dostumuz, qardaşımız deyirəm. Çünki həqiqətən normal rəy yazıb, öz fikrini, azad fikrini yazan insana mən elə həm də qardaş deyirəm, bacı deyirəm, ana deyirəm. İnsan hər kəs öz fikrini sivil qaydada yazmağa haqqı var. Tənqid, təhqir olmamaq şəkilinə. Ki, bir dostumuz yazmış ki, bir otağa 600 manat çoxdur. Və bir tamaşası yazmış ki, səhv eləmirəm ki, Hüseyn adlı tamaşası ki, o 600 manatda blog yerində payı var. Yəni, güya ki, Ergünün aldığı 600 manatdan erişəni də payı var. Xeyr, əzizim, qardaşım, canım, dostum, ürəyim, belə şeyləri ağlınızdan belə keçirməyin. Çünki günah edə bilərsiniz. Siz də başqasının yanında, kimisə yanında deyərsiniz. Vallahi özünüz bilmədən günah etmiş olarsınız. Elgünün əl qabarına, elgünün alın tərinə göz tikmək nankorluq olar. Allah bunu bağışlamaz. Hər şey Allaha şükür. Bütün evlərdə özünüz görürsünüz, şahidi olursunuz. Ev tikili qurtarır, usta elgün tərəfindən atcof olunur. Hansı kvadrat neçə işlənib, hansı iş neçə işlənib. Şükürlər olsun ki, kanalımızda yüzlərlə prograf var, ustalar var. Biz burdan nə qədər, neçə kvadrat material alırıq, nə qədər iş görürük, hamısını Allaha şükür. Çox gözəl bilir. Məlumat verim də. Görürlər ki, tələsmə də sözümü kəsmə. Hər kəs yəni bilir. Bilməyənlər üçün bəlkə də elə başa düşürlər, elə hiss olunurlar ki. Amma Allaha şükür. Bura biz neçə arçıban almışıq, sayına qədər. Bilirlər ki, burdan nə material qalır. Bizim aldığımız evlərin demək olar ki, 99.9%-ndan bir qısoq belə material qalmır. Qalanda da, anı sahibi, görsən bir xırda xuruş qalır, misal, Elgün onu aparır, dəyişir, yerinə, məsələn, şürüb götürür. Hə, buyur, nə deyirsin? Mən Alçıpanın kvadratını 5 manata vururam. 5 manatdan Elşənənə mən nə verəcəm ki,
Laçında Alispanik kvadratını 8 manata, 7 manata verirler. Getdi laçına bu. Ya bu getdi laçına. Söz deyim, mən bunu 10 manatdan vırsam deyirlər ki, Elşana burada faiz verir. Tamam, sən apardı laçına bir de. Yox, yani sana göre deyirəm ki, mən burada Elşime qəpik de faiz söhbəti yoxdur. Bir iki nəfər de maddeyir ki, Elşan yəqin səndən hesab alır. Liboy vaxtı meçiddə əlimi Qurana basa bilərəm. Elşana 20 qəpik də mən Elşana vermirəm. Amma arada qonaqlıq olur da. Hə, arada qonaqlıq olur, o mənim öz ürəyimlə keçəndə. Hə, premiya alanda. O da mənim öz ürəyimlə keçən şeydir. Onu yəni heç kimə aidiyyət yoxdur. Hə, premiya alanda, yəni maaşı qabasında alanda. Çox olanda ay sol. Qonaqlıq o da mən özüm deyirəm ki, gəlin gedəyəm bir lomba çörək yeyək. Bəli, əziz dostlar, həqiqətən deyirəm. Elşan da bir qarın yerdə, yanımda da 3 dənə dostum aparıram. Elşan yerdə da nə yeyəcək, dünyanı dağıdacaq. Yəni inşallah 600 vermişik hər günə. Yəni burada hələ kaş ki Allahın altını 600-dən qurtaraq. 100-ü getdi. 600-dən kaş gələr hər gündən 600-dən qurtaraq. Çünki burada bilirəm də işlərimi çox olacaq. Misal bura istiyaş qolunacaq, lambirin vurulacaq. Bilirəm də tamaşaçılarımız 100-ü getdi. Otaqla 20 kvadrat verdim, şüa. 20 kvadrat. Elə 20 də eləmi? Hə. İndi başlayırsınız mı bura? Yox, yox. Təbəssüm. Nə oldu yenə bura qədər? Biz də gəlmişik sizə anlaşmağa. Bəs burdayıq da nə qədər? Burda nə var? Otur çay içək. Mən hazırlıq işi görəcəm. Mən başa düşdüm. Mən səhər tezən mən. İşdə də işdə hər gün sakitə köməklik olsun da və iş olsun ki, qadasını alım. Cəmaat da yardım edir. Bir qəşəng oturun, bir çayınızı için, istirahətinizi eləyin. İstirahətinizi eləyin, başlayaq elik. Və biz də oradan bura gəlmişik və sakitə görmürsən qaqa. Bilirəm, saata bax. Saat 6-nı yazdı yığdım. Günah səndə də, günah məndə də. Sənə pul verən kimi sən qaçırsan. Saat 8-i işləyib. Mal yazdığın yazdı. Dincəlimci səhər işləyə bilmə. Hədir bir saat oturur. Dedim özümlə getdi. Bir də 15 manat irəlidir. Bax bu günləm gələn maşına pul verməyəcək, salmayacaq. Otur bizlə. Bizlə də maşına gedib bu günü yəsən 15 manat vermə. Ya mən 15 manat. Yaxşı da narahat olma. İndi hazırlıq işi görəcəm. Bir hazırda da qadan olarım. Hazırda qoy cəmaatda canlı gedir uslan. Bəli. Canlımız da gedir. Qoy cəmaatda dostlarımız da baxırlar, dəstək olsunlar da sakit qardaş adamın ürəyi ağrıyır. Vallahi billahi. Ha. Hörmətli izləyicilər, icazənizlə çəkilişimizi başa çatdırıram. Bugünkü çəkilişimizi yoxsa canlının nəticəsində hələ çəkilişimiz davam eləyəcək. Tamaşaçılar görür məni. Hörmətli izləyicilər, salamlayıram hər birinizi. Allah sizləri var eləsin. Hal-hazırda sakit qardaşın evindəyik. Gördüyünüz kimi video çəkilişimiz gedir. Çəkilişimizi dayandırıb canlının sonunda nə qədər bugün sakitə maddi dəstək gəlib, Allahın izni ilə hesabat eləyəcək inşallah. Bəyənin videomuzu, canlımızı. Hər birinizdən xahiş edirəm, canlı yayımızı bəyənin. Videomuzu da dostlar bəyənin ki, daha çox insanlar çəkilişimizdən xəbər tutsunlar. Aleykum salam, aleykum salam. Günür, çox sağ olun, Allah köməyiniz olsun. Aleykum salam. Çox sağ olun, Maqa Ağayev, çox sağ olun, Maqa Ağayev, Allah köməyiniz olsun. 84 nəfər izləyir. Ay maşallah, 84 nəfər izləyir. Bəli. Çay içsən uslan? Xeyr, içəcəm. Hə, iş sayını içib qutarına sonra? Onda olarsan burada istəsən mən orada bir dənə gələn hesabatımı eləyim qadan alım. Quruşka səninki deyilmi? Sanki. Nə çarpmam kameranda. Hörmətli izləyicilər, dəyərli qardaşlar, əziz bacılar, sakit qardaşa dünənlə bugün, daha doğrusu bugün. Bugün aldığımız tikinti materialı, ustaya verdiyimiz pul və sakit qardaşa gələn maddi yardımları qeyd edirik. Elə canlı yayımıza ilk maddi dəstəyi bugün özünüz gördüyünüz Bərdəli Mehman qardaşımız yolladı 1000 rubl. 500 rubl dünənlərim Gürcüstanlı Niyazi qardaş yollayıb. 500 rubl Naxçıvanlı qardaşımız yollayıb. 10 manat da Bakı şəhərinə Xatirə xanım yollayıbdır. Deməli, sakit qardaşımıza evinə. Sakit qardaşın dünən canlımızda bildiyiniz kimi 1917 manat ehtiyat pulu var idi. Ümumi olaraq 1917 manat. Deməli 1917-dən hörmətli izləyicilər 1917. Deməli 1917. Çıxırıq. Deməli ümumilikdə aynalar qapı. Deməli 620 manat. Çıxılsın 620 manat. Yerdə qalır 1297 manat. 1297-dən çıxırıq. Deməli 30 manat ət, 50 manat ərzaq, 95 manat qab qaşıq. Deməli çıxılsın 50, çıxılsın 30, çıxılsın 95. Deməli
246 manat Salih İnşaat'dan ümumi tikinti materialı. Deməli çıxılsın 1246 və 600 manat Ergün üstəyə zəhmət haqqı. Deməli minus yarandı burada 124 manat borç yarandı. 124 üstə gələk dəyişmirsən də kişi kimi onun xodunu. Üstə gələk 600 manat Ergünə zəhmət haqqı. Üstə gələk gələndə bu ayaqlam topu qazı şurub patron lamışqa aldıq 28 manat. Üstə də gəldi 28 manat. Hal-hazırda Sakidin deməli 752 manat borcu yarandı. Deməli minus 752 manat. Hələ gələn yardımları deməli 3 nəfərin yardımını 4 nəfərin yardımını çıxmıram. 1000 rubl Bərdəli Mehmanın, 500 rubl Gürdüstanlı Niyazi, 500 rubl Naxçıvanlı qardaş, 10 manat Xatirə xanımın. Hələ ki 752 manat borc yaranır. Bir də hesablayaq borcu, əziz dostlar. Bir də hesablayaq. Görək dəqiq mi hesabladı. Deməli 620 manat qapılar. Pəncərə qapı 620. 95 manat qavqacaq. 30 manat ət. 50 manat ərzaq. Deməli 1246 material, 1246 material. 600 manat Ergünə, 28 digər material. Deməli 2642 manat, 2642 manat ümumi xərcimiz və əlimizdə olan 1917-dən çıxılsın. 1917-dən çıxılsın. 725 manat. 725. Görün ki burada belə gəldi. 725. Bir də hesablaya dostlar. 620 plastik 620 95 qapı qabqacaq 50 30 ət ərzaq 80. Deməli 1246 Salih İnşaat 600 manat Ergünə 28 digər material 628 2669 çıxılsın 1917-dən 1917-dən. Bəli 752 manat 752 manat hal-hazırda borç var. 752 manat. Deməli dünən gələn yardımları da yəni 4 nəfərin ümumi bugünkü canlı ilə bir yerdə gələn yardımları da canlının sonunda hesablayıb bax 752 manat yaranan borçdan çıxacaq inşallah. Deməli artıq yardımlar gəlməyə davam etdi. Hal-hazırda yardımlarımız Gədəbəyli Erişən qardaş salam bura Sakitə. Salam Eriş salam. Çox sağ ol qadasını alam. Bu dünən yazdığındır da qadası. Dünən yazdığındır. Bu gün yollayırsınız, eləmi? Kameranı söndürdü. Hörmətli izləyicilər, dəyərli qardaşlar, bacılar, video çəkilişimizi başa çatdırırıq. Video çəkilişimiz zamanı, yəni canlı yayım zamanı Sakit qardaşa gələn maddi yardımları qeyd edirəm. Deməli, bugün Sakit qardaşa ümumi halda gələn yardımlarımız 1000 rubl Bərdəli Mehman qardaşımız, 500 rubl Gürdüstanlı Niyazi qardaş, 500 rubl Naxçıvanlı qardaş, 10 manat Xatirə xanım, 500 rubl Podolskdən Ağzı Bədəli qardaş, 1000 rubl Tərtər sakini Elmar qardaş, 500 rubl Şəkili Şahmal qardaş, 500 rubl Sahatlı sakini Rövşən qardaş, 500 rubl Kazan şəhərindən Rauf qardaş, 1000 rubl Masallı qardaşımız, 10 manat Belasuvardan Kamran qardaş, 1000 rubl Ordubatlı dadaş, 1000 rubl Omskidən Elşən, 1000 rubl Qurbanəli əmi Ruslan adından, 5 manat İlhamə bacı, 500 rubl Şəmkirli Fərid qardaş, 5 manat Fatma Vəliyeva, 2000 rubl Gəncəli Ramil qardaş, 500 rubl Türkan bacı, 500 rubl Cəllabatlı Rauf, 1000 rubl Şəkili qardaş qız adından, 1000 rubl Səbuh qardaş, Ramil qardaş Cabbarlı kanalı adından, 500 rubl Sinara bacı,
1000 rubl Gəncəli Ramil xanımlar adından, 30 manat Kənan qardaş, 2000 rubl bir Allah bəndəsi, 5 manat Cəbrayılı Mehman, 1000 rubl Gəncəli Ramil qardaş İlham əmin adından, 500 rubl şəhidlər adından bir qardaş, 5 manat Ağdamlı qardaş, 10 manat Səhabət qardaş, 1000 rubl bir qardaş, yenə təkrarən 1000 rubl Qazaqlı Elxan qardaş, 17 manat yenə Pekin şəhərindən Kənan qardaş, 1000 rubl Sahatlı Fikirət, 500 rubl Qax sakini Ramazan qardaşımız. Deməli, Səbuhu qardaşın, əziz dostlar, dəyərli qardaşlar, Səbuhu qardaşın nə qədər borcu vardı? 725 manat. Səbuhu yox heç. Sakit qardaşın 725 manat borcu var idi. Borc hal-hazırda 268-də qaldı. 268-də. Deməli 725 minus 268. 457 manat canlı yayımızda yardım topladıq. 457 manat. Vaxtımız azdı. Ustanın, yəni yatmaq vaxtıdır. Ustalar da səhər tezdən gəlir. Deməli, istirahat vaxtıdır. Ona görə də biz yayımızı dayandırdıq. Amma inanıram ki, yayım davam eləsəydi, pulumuz 100% yığılardı. Qismət. Allah köməyiniz olsun. Kimin nəyə gücü çatır, Allaha xatir maddi dəstək olur. 10 dəqiqə vaxt var. 10 dəqiqəni gözləyək. Hörmətli izlədilər, canlı yayımı da yekunlaşdırırıq. Canlı yayımı da yekunlaşdırırıq. Qismət, sabah inşallah yerdə qalanını yığarıq. Allah hər birinizdən razı olsun.